Azərbaycan əsilli fransız fotoğraf Rıza Degati həm birinci, həm də ikinci Qarabağ müharibəsində baş verənlərin canlı şahididir. O, erməni vandalizmini əks etdirən faktların dünya ictimaiyyətinə çatdırılmasında böyük rol oynayıb. Fotoları ilə 1992-ci ildə ordumuzun vəziyyəti ilə 2020-ci il Azərbaycan ordusunun durumunu müqayisə etmək mümkündür. Əslində, müqayisə aparmağa ehtiyac da yoxdur, çünki indi ordumuz dünyanın ən güclüləri sırasındadır. Yaxınlarda o şəkili siz paylaşdınız, gördüm mən. 92-ci ilə. Bəli, o vaxtı Azərbaycan əskəri. Bəli, gördünüz. Necə vəziyyətdə idi, nə forması var idi, nə silahı var idi, nə bir idarə etmək imkanları yox idi. İndi də. İndi də, çox. O aslan kimi əskərlər, aslan kimi. Şuşada çəkilən bu iki fotoya diqqətlə baxın. Biri 1992-ci ildə, digəri 2020-ci ildə çəkilib. Bu iki foto danışır. Biri pərakəndə, ehtiyac içində olan ordudan, digəri tarixi zəfərə imza atan dünyanın ən güclü ordularından birindən. Mən də axtarıram ordu, görəm harada ordu, ordu tapıram. Neçə nəfər görürəm, biri polisdir, özünə bir tüfən götürübdir, bir... neçə nəfər könüllüdürlər. Bu dilə ordu elə budur da. Amma görürdüm ki, bunlar çox ürəkdən istəyirlər döyüş aparsınlar, amma heç sət yoxlar idi. Birinci Qarabağ müharibəsi zamanı minlərlə mərd Azərbaycan oğulları bütün çətinliklərə, çatışmazlıqlara rəğmən vətəni qorumaq üçün qorxmadan düşmənlə mübarizə aparırdı. Təkcə Ağdam rayonu 6000 şəhid vermişdi. Amma edilən fədakarlıqlara baxmayaraq, torpaqlarımız işğala məruz qalmışdı. Bu işğalın ən əsas səbəblərindən biri də vahid komandanlığın olmaması, texnika və silah qıtlığı, ölkədə hökm sürən hakimiyyət uğrunda mübarizə idi. Döyüşçülərlə ümumiyyətlə maraqlanan yox idi. Birinci Qarabağ müharibəsi vaxtı kiməsə qulluq edən silahlı qruplaşmalar vardı. Lakin 94-cü ildən sonra Ulu Öndərin məhz müqavilələrdən sonra, əldə olan gəlirdən sonra və bunun orduya yönəlməsi istiqamətində çox mühüm addımlar atıldı və bu özünün nəticəsini Cənab Prezident Ali Başkomandan İlham Əliyevin məhz rəhbərliyi altında rəşadətli ordunun və Azərbaycan xalqının vəhdətində özünü göstərdi. İndi ordumuzun gücü göz qarşısındadır. Mütəmadi olaraq qüdrətimizi paradlarda nümayiş etdirirdi. Məqam yetişdi, gücümüzü döyüş meydanında göstərdi. Düşmən diz çöktü və bütün dünya gücümüzü gördü. Dünyaya səs salan 44 günlük vətən müharibəsində möhtəşəm zəfərimiz məhz doğru ordu quruculuğunun nəticəsidir. Güc, güclü ordu, çox münəzzəm, çox tərbiyəli, belə demək olar ki, öyrəşiblər. Elə hazırlamışdılar ki, sürpriz oldu hamıya ki, bu Azərbaycanda belə bir güclü ordu vardı mənə. Və bu dünya indi başqa cür baxır Azərbaycana. Həmin adamlar ki, mən onların fotolarını çəkmişdim ki, uşaqları ayaqqabısız qarda bunlar qovmuşdular. Həmin uşaqlar tank üstündə indi gəlir. Zülm heç vaxt qalmayacaqdır, yalansız qalmayacaqdır, nahaqsız qalmayacaqdır. Qarabağ həsrətinə son qoyan, 44 günə Ermənistan ordusuna qan utduran, düşmənin istehkamlarını, müdafiə sədlərini darmadağın edən Müzəffər Ali Başkomandanın rəhbərliyi etdiyi qalib Azərbaycan ordusu. Qısa zamanda düşməni məhv edən, diz çöktürən igid Azərbaycan əsgəri. İndi ordumuzun uğurlu hərbi əməliyyatlarını bütün dünya öyrənir. Şuşanın döyüşlərdən azad edilməsi bütün dünyanı təəccübləndirib. Əslində, təəccüblənəsi bir şey yoxdur. Çünki söhbət Azərbaycan ordusundan gedir. O ordudan ki, onun üçün mümkünsüz nəsə yoxdur. Düşmənsə, bütün bunlardan dərs almalıdır. Əgər birdən yenidən səhv edib xülyalara qapılsalar, unutmasınlar ki, dəmir yumruğumuz yerindədir. Şəlalə Ağaşirinova, Mirəsul Cəfərov, ATV Xəbər.